Herkese salam, kanalıma hoş geldiniz. Yeni bir video ile yine sizlerleyim. Müğənni Şəbnəm Tovuzlu əməkdar artist Şəbnəm Tapdığın ona etdiyi təklifdən danışıb. Axşam Nüqtaz xəbər verir ki, ifaçı bu haqda Zaurla Günaydın verilişində danışıb. O bildirib ki, Şəbnəm Tapdıq dəfələrlə ona adını dəyişməsini deyib. Mənə təklif edib ki, adını dəyiş və Şəbnur qoy. Cavab verdim ki, bu ad rəhmətlik anımdan xatirədir. Heç vaxt dəyişmərəm, ölənə kimi bu adla qalacağam. Sevinin ki, zamanında sizə fanatlıq edən bir qadın adınızı evladına qoyub. Buna sevinməlisiniz, nəinki hörmətsizlik etmək. Bunu hər zaman demişəm, Şəbnəm Tapdığın özünə də demişəm ki, adını sizə görə qoyublar. Aramızda ad üstündə mübahisə olub. Ona hörmətsizlik etmərəm, nə istəsəniz edərəm, bircə adım yox. Sənədlər göstərirdi ki, illər əvvəl atası Şəbnəm adını ona başqa yerdən alıb. Sənədləri belə var, fransız adı olub. Thank you.